Birinci studiyanı izləyirsiniz və məhz bu oğullarımızın şücayəti nəticəsində qarşı tərəf dalana dirəndi və demək olar ki, orada hər kəs ağlını itirib artıq başından tutmuş ucuna qədər. Ermənistanın baş naziri Nikol Paşinyanın da Rusiya səfəri zamanı Moskvada yaşayan erməni hüquqşünaslarıyla keçirdiyi qapalı görüşdən bir səs yazısı yayılıb. Arm Voice Telegram kanalı tərəfindən yayımlanan səs yazısında baş nazir bir sıra sensasyon açıqlamalar verir. Belə ki, Paşinyan Qarabağdakı status quo-nun Rusiyaya faydalı olduğu müddətdə qorunub saxlanıldığını və bundan sonraki prosesdə isə Ermənistanın bunun əvəzini qarşılaya bilmədiyini bildirib. Bir şey ödəməyimizin vaxtı gələndə məlum oldu ki, ya istəmədik, ya da ödəyə bilmədik, ya da ki, ödəməyə heç nəyimiz yoxdur. Çünki müflis olmuşuq. Bunu demək bəlkə də düzgün deyil. Amma düşünürəm ki, elə bir vəziyyətdəyik ki, bunu bir-birimizə deməliyik deyə Paşinyan qeyd edib. Səs yazmasında Ermənistanın baş naziri açıq şəkildə bəyan edir ki, Azərbaycan və Türkiyə ilə kommunikasiya xətləri və sərhədlər də açmaq lazımdır. Hər halda Paşinyanın bundan sonra Putinlə keçirdiyi görüş, orada etdiyi çıxışlar da hər birimizin yadındadır. Və düşünürük ki, bu cür oyunlar bir müddət sürə bilir və çox az bir zaman sonra hər kəs artıq öz layiqli cəzasını alacaq.